Dəyərlis izleyicilər, xahiş edirik videoya keçməzdən əvvəl videonu bəyənib kanala abunə olasınız ki, xəbər hər kəsə çatsın. Türkiyə iран vətəndaşı olan 26 məhbusu ölkələrinə ekstradisiya edib. Bu barədə bazar günü İranın Qərbi Azərbaycan əyalətinin məhkəmə hakimiyyətinin başçısına istinadən Tasnim agentliyi məlumat yayıb. Onun sözlərinə görə məhkum edilmiş vətəndaşların köçürülməsi prosesi İran-Türkiyə sərhədində bazarqan Keçid məntəqəsi ərazisində İranın şimal-qərbində baş verib. Ekstradisiya edilən 26 məhbusun hamısı lazimi hüquqi prosedurlar tamamlandıqdan sonra Bazarqan şəhər həbsxanasına köçürüləcək. Ageldik bu İran vətəndaşlarının Türkiyədə hansı ittihamlarla məhkəmə olundukları barədə ətraflı məlumat verməyib.